1, 2, 3, 4, 5, 6, 7. Hörmətli izləyicilərimiz, gördüyünüz kimi çoxlu bir evin satışına gəlmişik. Məhəmmədi qəsəbəsində Məhəmmədinin hündür ərazisidir bura, hörmətli izləyicilər. Qapısına kimi asfaltdır. Yəni burada su deyilən bir şey yoxdur. Bəli, bəzi Məhəmməddə, bəzi də yerlərdə su var. Amma ki bura quru ərazidə gözəl evlərimiz satışdadır. Gördüyünüz kimi çoxlu bir evlər satışdadır. Hətta burada mərkəzi kanalizasiyadır. Mərkəzi kanalizasiyadır. Gördüyünüz kimi onu da sizlərə çəkib göstərdim. Gördüyünüz bu çoxluca evlərimizin bütün sayğacları, bütün kommunalları mövcuddur. Araz Market, Tam Store Marketdən hardasa bir 200 metr bura məsafəsi var. Məktəbə, bağçaya, digər yerlərə də yaxındır gördüyünüz kimi. Yəni 3 qonşu, 4 qonşu alıb burada gözəl yaşamaq üçün əlverişli bir yerdir. Hər biri evlərimiz eyni proyektdədir, hörmətli izləyicilər. Gördüyünüz kimi qarşısı balkonlandır. Mətbəxdən terrasına çıxır. Adam boy padval, digər otaqlara padvaldan giriş çıxış mövcuddur və evimiz yerdən 8-9 das kürsülüdür. Divardan aralıda tikilib, ipotekaya da yararlıdır. Sizlər üçün ipoteka ayrılıbsa, bu evi bizdən əldə edə bilərsiniz. 3 otaq, bir mətbəx. Qiymət, qiymət. Hörmətli izləyicilər, 88 min manat startlı qiymət deyilir. Paket kupça 88 min manat. Koridor sistemində sağ tərəfdə mətbəx otağı, dediyim kimi terasına çıxış və sol tərəfdə qonaq otağı, şəbəkə istil pəncərə və burada iki yataq otağıdır, geniş yataq otaqları. Bax, gördüyünüz kimi geniş yataq otaqlarıdır. Yəni balaca otaqlar deyil. Həmçinin ikinci ev belə. Və bura isə sanitar qovşaqdır. Təksi kombinin aparatları, radiatorları və aksesuar yoxdur. O da ev sahibi ilə danışmaq, razılaşmaq olar. Hörmətli izləyicilərimiz, əlaqə nömrələrimiz bu evlər kimə maraqlıdırsa, əlaqə saxlayın. Biz sizə inşallah gələk göstərək. İnşallah xeyirlisi. Kim də ev satırsa, torpaq satırsa bizə müraciət etsin. Biz sizə köməklik edək tez bir zamanda. Hələlik sağ olun.